İnsan göz vasitəsilə, qulaq vasitəsilə zərbə alırsa, mənəviyyatına ləkə düşürsə, insan ilk növbədə qəlbini təftiş etməlidir. Qəlbini hesab kitaba çəkməlidir. Soruşurlar ki, neyniyim ki, harama baxmayım? Cavabı budur ki, bir qədər qəlbinlə məşğul olmalısan. Çünki qəlbin mənəvi durumu gözdə ifadə olunur göz vasitəsilə. Qəlbə müsbət təsir göstərən əməllər namazın vaxtında qılınmasıdır. İbadətlərin diqqətlə icra olunmasıdır. Qəlbi təmizləyən əməllərə önəm vermək lazımdır. Göz Allahın təbii ki, bəndəyə verdiyi nemətlərdən biridir. İnsan göz vasitəsilə Allahın ayələrini görür. Günahın pisliyini görə bilir. Göz bunları insana göstərir. Göz insana dünyanın puçluğunu göstərir, göstərə bilər. İnsan çox səhnələri görür ki, və başa düşür ki, dünya nə qədər puçdur. Gözü bağlamaqla düzəlməz. Məqsəd gözü tam bağlamaq deyil. Allah gözü yaradıb ki, biz bəndəliyimizi göz vasitəsilə icra eləyək. Neçə vasitə var? Biri də gözdür. Amma bizə gəlib yaxınlaşırlar, dərhal sual verirlər ki, necə eləyim ki, məsələn, harama baxmayım? Bəzi adamlar istəyir çox qısa yolla böyük məqsədlərə çatsın. İstəyir bir sualla həll eləsin məsələni. Din dərindir, din ruh. Ruh nə qədər dərindir, din də o qədər dərindir. Elə bil ki, bir nəfər gəlir soruşur ki, bir ölkənin iqtisadiyyatını necə inkişaf etdirək bir cümlə ilə de. Biz dini məsələlərə belə barmaq arası yanaşırıq. Dini mövzular çox əzəmətlidir. Ruh, mənəviyyatla bağlı mövzular çox əzəmətlidir. Bəzi insanlar istəyir ki, məsələn, bir tabletka kimi olsun. Səhər, gün, orta, axşam falan zikri deyim, məsələ həll olunsun. Belə olmur mənəvi mövzularda. İnkişaf bu vasitə ilə həyata keçirilmir. Göz bəzən günaha düşür ki, qəlbin nöqsanlarından bizə xəbər versin. Bilək ki, mənim içimdə nöqsan var ki, gözüm günaha düşür. Göz qəlbin güzgüsüdür. Qəlbin xüsusiyyətlərini göz ifadə edir. Düzdür, insan gözünə hər bir halda nəzarət eləməyə çalışır, çalışmalıdır. Amma daha çox göz, məhz göz, başqa məsələlər demirəm, göz qəlbin islahı ilə bağlı məsələdir. Yəni, daha çox qəlbə diqqət etdiyi də baxış da islah olunur. İnsanın qəlbinin salamatlığının əlamətlərindən bir-bir üstünədir. Ümumiyyətlə, çox şeyə baxmasın. Halal haramdan danışmıram. Ümumiyyətlə, adamda bir göz yummaq xüsusiyyəti olmalıdır. Bu bir böyük bir xüsusiyyətdir insan üçün. İnsan bəzi şeylər bir gözünü yummağı bacarmalıdır. Elə hər səmtə baxasan, hər şeyə baxasan, hər eybə baxasan, hər böyük kişilər, böyük adamlar adamların eybinə göz yumub. Görməməzliyə vurur özünü. Mən görmüşəm, yaşlı adamlarda görmüşəm. Biri yüngül hərəkət eləyəndə dərhal tənbeh falan yolu yox. Elə bir şey hiss edirsən ki, deyəsən bu doğrudan görmədi. O qədər görməməzliyə vurur. Vüqarlı davranış budur, izzətli davranış budur. Adam gözünü yummağı bacarmalıdır. Əgər sən etiqadın olsa ki, qəlbində qiymətli şeylər var, onda hər yoldan keçəni qəlbivə buraxmazsan. Göz qəlbin qapısıdır. Göz qəlbin qapısıdır. Qəlbə göz vasitəsilə daxil olur hər şey. Gözü bağlamaqla lazım olan məqamda qəlbin qapısını bağlayırsan, naməhrəmi buraxmırsan, doğrudan da bir yerdə bir qiymətli bir şey olanda insan onu qoruyur. Seyfdə saxlayır, bağlayır qapısını, hər dəfə onu açmır. İnsan bilsə ki, qəlbində qiymətli bir cövhər var, qəlbin qapısı olan gözü bağlayar. Bağlayar ki, qəlbə
hər naməhrəm daxil olmasın. Həzrəti Yəhya əleyhissalam, Peyğəmbər, buyurur ki, Əl-məvtu əhəbbu iləyyə min nəzrətin qeyri vacib. Deyir, ölüm mənim üçün daha yaxşıdır. Lazım olmayan şeyə baxmaqdan, günahdan demir ha. Yəni, o baxış ki, mənə lazım deyil, vacib deyil ora baxmağım, ona baxmaqdansa ölmək mənim üçün daha yaxşıdır. Yəni, görürsən ki, insanlar, nə qədər böyük insanlar bu mövzuların önəmini başa düşür. Mübaliğə yoxdur. Peyğəmbərlər şair deyil, elə bilirsiniz. Şair dağı tərifləmək istəyəndə dəryanı vuracaq, dəryanı tərifləyəndə dağı vuracaq. Şairin işi belədir. Amma Peyğəmbər belə deyil. Ki desin ki, ölümdən betərdir, nə üçünsə bədii bir ifadə kimi desin. Xeyr, doğrudan Peyğəmbərlərin sözü həqiqətin ifadəsidir. Deyir, mənə vacib olmayan bir şeyə baxmaqdansa ölüm daha yaxşıdır mənim üçün. Ölümü daha üstün tuturam. Bəzi adamlar var, deyirəm ki, görmək istəmirəm onu. Bir çox şeylər var ki, gələk biz ruhumuz bir vəziyyətdə olsun ki, deyək ki, mən o şeyi görmək istəmirəm. Gözüm görmək istəmir. Gözümün ucu ilə baxmaq istəmirəm. Söhbət haramdan getmir bir daha deyirəm. Bəzi insanlar var, bəzi baxışları rəva bilmir özünə. Sevginin ədəbinə zid sayır. Allahı sevən insan bəzi yerlərə baxmağı, bəzi şeylərə baxmağı sevginin ədəbinə zid baxır, hesab eləyir. Ola bilər o baxış halal olsun. Qəlb təmizləndikcə göz bir çox şey avtomatik yumulur. Əl-aynu ra'idul fitən. Deyir, göz fitnəni yaradır. Fitnəyə salır insanı. Göz çox səhvə salır insanı, bilirsiniz? Ümumiyyətlə, gözümlə görmüşəm deyirsən, ehtimal verir ki, gözün səhv görür. Bu ehtimalı verir. Göz haqqında bədgüman olun. Heç də gözümlə görmüşəm, o demək deyir ki, düz görmüsən. Bəzi adamlar var, ağ-qaranı rəngli göstərir. Dostların içində mincir, çox adamlar var da. Məsələn, biri gəlir ki, filan küçədə qırğın idi, cəmat qırırdı bir-birini. Ha? Dostun xasiyyətindən bilirsən ki, iki nəfər mübahisə eləyib orada. Bilirsən ki, iki nəfər mübahisə eləyib, bir xəbərim var, qırğındır orada. Bəzisi də var, deyir ki, filan küçədə səsçi idi biraz. Sonra işləyirsən ki, məsələn, 100 nəfər bir-birini doğrayıb, məsələn. Deyir, biraz səsçi idi. Biz də yavaş-yavaş dostlarımızın xüsusiyyətlərindən başa düşürük ki, onlar hansı şəkildə baxır məsələlərə. Hansı şəkildə baxır? İkisi də eyni şeyi görür, amma fərqli görür. Bu görmək bir sürü neçə xüsusiyyətdən qaynaqlanır ki, niyə bu belə görür, niyə o elə görür? Övladlarımızdan da belə olur. Bəzi uşaqlarımız küçüdür, biraz əli cızılır, elə qışqırır ki, elə bir qiyamət qopur. Bəzisi var ki, görürsən ki, biraz dözümlüdür. Məsələn, hansısa biri qışqıranda boylanırıq, hə, o küçüdürsə, şeysin olmuyor. Amma öbürünün səsi gəlsək, yəqin başı bədənindən üzülüb ki, bu qışqırır. Bu qışqırsa, belə ucadan ağlasa, deməli, nəsə ciddi bir şey baş verir. Bilirsiniz, bunları nə üçün deyirəm? Göz özü çox zaman bəzən baxır eyni şəkil, amma alladır adamı, fərqli görür. Göz fərqli göstərir bəzən. Əleyhissalam gözün təbiətindən danışır, deyir, göz insanı xətaya salır, səhvə salır. Axı göz insanı agah etmək üçündür, göz görür, məlumatda olur, insan xəbərdar olur. Belədir, bəli. Amma baxışın arxasında düşüncə olmayacaqsa, səhv olacaq o. Baxışın gərək arxasında bir təfəkkür olsun, düşüncə olsun. Ki, insan düz görə bilsin. Yoxsa ki, xətaya düşəcək, xətaya salacaq insanı. Şeytan da bu nahiyədən insanı çaşdırır. Əl-uyun məsaidu şeytan. Buyurur ki, göz şeytanın aldatma vasitəsidir. Göz. Misal üçün, bax, ölümdən qorxmağımızın səbəblərindən bir-birisindədir. Ölümün gözlə görünən hissəsi var, qorxuncudur. Qorxuncudur.
Görürsən bir adama qoyublar çiyinlərinə, aparırlar, cəmaat ağlayır, aparırlar ağ bir parçanın içinə bükürlər, açır torpağı, qoyur ora, üstünü vurur, betonluyur, mərmərliyir, nəm torpaqlayır filan. Göz gördüyü mənzərə ağır mənzərədir. Amma gözün gördüyü onun şəkilidir, zahiridir. Allahın imtihanı bundadır. Məsələn, gəlin aparırlar, bunun görünən tərəfi yaxşıdır. Amma ola bilər bu gəlin aparırlar, ya harasa, toya, o getdiyi məclis elə cəhənnəmin əzabından biridir. Hə? Amma onun sürəti qəşəkdir. Amma apardığı məclis elə məclisdir. Ola bilər birini tabutun çiyinə qoyub aparırlar, amma nurani bir yerə gedir. Göz bunu müəyyən edə bilmir. Göz zahirə baxır və bizim ölümdən qorxmağımızın səbəblərindən biri gözümüzün gördüyünün bizə səhv məlumat ötürməsidir. Sürəti qorxuncdur, mahiyyəti çox gözəl ola bilər ölümün. Ölüm bundan ibarət deyil ki, bədən torpağın altında qoyurlar. Ölüm tamamilə başqa bir prosesdir. Onun görünən hissəsi budur. Onun görünən tərəfi budur. Ona görə deyilər, səhər durun, hələ xarab olmamış, ağlı da olmamış, gözlərindən baxın. Gün ərzində göz min cür yerə gedir, sonra başlayır əyri görməyə. Səhər deyir, niyə görə deyir, çıxın göylərə baxın, biraz gözün təmiz vaxtıdır, sakit vaxtıdır, heç də qamaşdırmır gözü. Onu da bəlkə düz görəsiz, düz görmək hünərdir, düz görmək asan məsələ deyil.